Salam, hörmətli müdavimlər, hər birinizi xoş gördük. Bugün sizə DİM test toplusundan leksika bölməsindən sözün leksik və qrammatik mənası suallarının izahı təqdim ediləcək. Başlayaq. Sual 1. Nöqtələrin yerinə uyğun gələn sözləri müəyyənləşdirin. Aha, yarı gör, özün danış. Ev yıxar, ara sözü. 3. Daha sonra. Pis söz qəlb puldur, yiyəsinə qayıdar. Qəlb burada saxta deməkdir. Daha sonra sözün doğrusunu uşaqdan xəbər al. Sözün yalanı olmaz, yanlış olar. Səhrada gül bitməz, cahilə söz yetməz. 3, 4, 2, 5, 1. Variant D. Sual 2. Nöqtələrin yerinə uyğun gələn sözləri müəyyənləşdirin. Bu da cavab almalı. Gəlin baxaq. Mərd özündən bilər, namərd özgədən. Ağıllı öyrənməyi xoşlar, axmaq öyrətməyi. Dəvəcə boyun olunca, düyməcə təbii ki ağlın olsun. Bu uyğun gəlir. Sonra. El yandıran şamı söndürmək olmaz. Elm parayla yox, çalışmaqla alınır. Variant A. Siz bu arada fikrim bu cümlədə qaldı. İkinci cümləyə fikir verməyin. Ağıllı öyrənməyə xoşlar, axmaq öyrətməyi. Əksinə, indi kurikulum bizə deyir ki, ağıllı öyrətməyi xoş, yəni sevər, öyrətməyi xoşlar, belə deyək. Çünki ağıllılar nə qədər çox öyrədərlərsə, daha çox öyrənmiş sayılarlar. Çünki öyrənmək üçün öyrətmək lazımdır, belə deyil. Sual 3. Sözlərdən birinin leksik mənası düzgün verilməyib. Ümman, böyük dəniz, okean, riyakar, bəli, iki yüzlü hiləgər, xəzan, payızda yarpaqların tökülməsi, nəfəslik, pəncərənin balaca gözü, yəni bizim bildiyimiz fortiçka, bəli, Variant A, nikbin, kədərli, dərdli. Bunu çox adam nikbini elə düşünür ki, baxan kimi nikbin insan biraz bəd kimi çıxır da. Amma yox, nikbin əksinə, həyatına razı olan insandır. Tutaq ki, nikbin kədərlidir, bəs bədbin nədir? Hər ikisi kədərli mənası verməz axı, deməli bunlar antonim kimi sayıla bilər. Əks mənalı sözlərdir. Variant oldu, A variantı. Sual 4. Sözlərdən birinin leksik mənası düzgün izah olunmayıb. Aforizm, bəli. Yığcam və doğru mənalı ifadədir. At ilxısı, köpək sürüsü, eşitmişik, deməli ilxı at topusudur. Lətafət, incəli, zərifli. Mətin, davamlı, dözümlü. Baxın, mətin deyil, ha. Mətin yazılıb. Deməli, davamlı, dözümlü olmağı düzdür. Amma liman, dayaz dəniz körfəzi sayılır. Yəni, bir gün evi deyil. Sual 5. Biri gəmilərin düz yolla hərəkətini tənzimləyən işarədir. Burada variant olacaq mayak. Burada yadda saxlamalıyıq ki, məsələn, bürç sözünün mənası. Deməli, nə sayılır? Hasarların üzərində müşahidə gülləsi. Yəni, müşahidə etmək üçün güllədir bu bürç. Daha sonra, məsələn, burada var kurqan. Kurqan, belə deyək, qəbir mənasında işlənir. Qədimdə bu sözün mənası qalı olub, amma indi qəbir mənasında işlədilir. Bəli, yəni bunun da vəzifəsi, belə deyək, hərəkətə tənzimləmək deyil. Daha sonra qaldı sərdabə və türbə sözləri. Bunlar da hər ikisi, istər türbə olsun, istər sərdabə, hər ikisi qəbir mənasını verir. Variant qaldı B variantı. Sual 6. Birin meşədə kiçik açıq sahə mənasında təbii ki, bunun cavabı nə olacaq? Tala olacaq. Talanın mənası kiçik açıq sahə hesab olunur. Bəzilər bəlkə burada D variantını götürüb, amma yadda saxlayaq ki, yamac, deməli, dağın təpənin yüksək nöqtəsindən aşağıya doğru meyillənən səsdir. Yəni ki, dağın yüksəkliyindən yerə doğru meyillənən bir hissə var.
O yamac, yəni dağın bir növü ətəyidə belə deyək. Bu da variant oldu, A variantı. Sual 7. Deməli, aha, hansı cərgədəki sözlərin leksik mənası yoxdur? Biz bilirik ki, leksik mənası olmamaq o deməkdir ki, həmin sözlər, məsələn, köməlçi nitqəsi olsun və yaxud da şəkilçi olsun. Variant olacaq C variantı. Axı, kaş, dək. Axı və kaş köməlçidir, dək isə şəkilçidir. Deməli, nəticə etibarilə elə variant tapılmalıdır ki, həmin sözlər əsas nitqəsi olmasın. Baxın, hər birindən əsas nitqəsələrini çıxdım. Variant qaldı, elə C variantı. Sual 8. Sual 8-də köksdən yuxarı abidə mənası, yəni belə deyək də beldən yuxarı abidə variant Y olacaq. Burada məsələn postament var. Bu nədir? Postament sözü mənası muzeylərdə abidəni yerləşdirdikləri bir altlıq. Yəni dayaq nöqtəsi də belə deyək altlıq. Yəni abidə deyil də abidəni qoymaq üçün, yerləşdirmək üçün bir altlıqdır. Barelyef nədir? Daha çox heykəltaraşlar bu tip işlərlə məşğuldur. Yəni, çıxıntılı bir şəkildə nəyinsə hazırlanması. Yəni, 3D görüntüsü var. Yəni, elə yadda saxlaya bilərsiniz. Çıxıntılı şəkildə. Yəni, əlimi yaxınlaşdıranda orada artıq nahamar səthi olacaq. Yəni, belə deyək də, bəli, çıxıntılı bir hal almış bir heykəl. Belə yadda saxlaya bilərsiniz. Bitti. Sual 9. Aha, sual 9. Sual 9-da ecazkar sözünə aid düzgün cavabı müəyyən etmək tapşırılıb. Baxaq, köhnəlmiş sözdür. Əgər bu söz köhnəlsəydi, mənim ağlıma bir şey gəlməzdi. Yəni, köhnəlmiş söz odur ki, hal-hazırda öz təsirini itirib. Səs sözündən əvvəl işlənərək frazioloji birləşmə yaradır. Ecazkar səs. Niyə frazioloji birləşmə yaratsın ki? Elə məcazi söz ola bilər, bəli, səsin ecazkarlığı olmur. Amma frazioloji birləşmə olsaydı, mən belə deyə də tərəflərə müdaxil edə bilməzdim. Amma buna baxın, ecazkar səs və yaxud da ecazkar danışıq və yaxud da qəribə danışıq. Görürsünüz, rahatlıqla tərəflərə müdaxil edə bildim. Deməli, bu frazioloji ola bilməz. Frazioloji budur, məsələn, qulaq asmaq. Məsələn, mən bunu burun asmaq deyə bilmirəm və yaxud da göz asmaq deyə bilmirəm. Deməli, tərəflərə müdaxilə edə bilmədim. Bu tip olsa, bəli, deyirəm, frazeolojidir. Sinonimi təvazökardır. Xeyr, təvazökar sadə deməkdir. Ecazkar isə möcüzəli deməkdir. Getdi. Amonim kimi işlənə bilər. İşlətmək üçün mən bu sözə baxıb, iki dənə məna ağlıma gəlməlidir. Ağlıma gəlmirsə, deməli, amonim kimi ola bilməz. Yəni, ecazkar maksimum çox mənalı ola bilər də, belə deyək, məcazi ola bilər. Qəribə, möcüzəli mənasında da bəli. Məsələn, ecazkar səs, qəribə, möcüzəli bir səs və yaxud da ecazkar bir film izlədim, möcüzəli bir film izlədim. Variant C variantı. Sual 10. Nakam sözü ilə bağlı səhv fikri istəyir. Tək mənalıdır, bəli, çox mənalı olsaydı, mən onu tör edərdim də mənasını, belə deyək. Arxaizm deyil. Bəli, arxaizm olsa da mən bu sözə baxanda ağlıma çox da bir şey gəlməz. Artıq o söz köhnəlmiş olardı da belə deyək. Sinonimlik yarada bilər, bu qalsın. Amonim kimi işlənə bilmir, bəli. Çünki mən nakam sözünə baxanda heç nə ağlıma gəlmir. Leksik mənasına görə arzusuna çatmayan, bəli, nakam, yarımçıq eşq, nakam eşq yaşadım, yarımçıq, arzuma çatmadım. Variant C. Sinonim yarada bilir. Axı, sinonim kimi bunu necə işlətmək olar? İşlətmək olmaz. Yəni, nakamın sinonimi kimi bir şey ağlıma gəlmir. Çünki, məsələn, arzusuna çatmayan ola bilər. Amma burada feili sifətdir. Amma nakam feili sifət deyil axı. Yəni, biz bilirik ki, sinonim kimi eyni nitqsəz qalmalıdır. Sual 11-də mülahizə sözünün leksik xüsusiyyətləri ilə bağlı səhv fikri soruşur. Tək mənalıdır, bəli, düzdür. Niyə? Mülahizə deyəndə ağlıma yəni başqa məncə bir şey gəlmir. Düzdür, yəni bir məcazi mənalı bir fikir gəlmir. Ki, çox mənalı olduğunu deyim. Fərziyyə sözü ilə sinonimdir, bəli. Məsələn, bir mülahizə yürütdüm, fikrimi yürütdüm, fərz elədim, yəni fərziyyə yürütdüm. Görüm, nitqsələr uyğun gəlir, bəli, isim, düzdür.
Leksik mənasına görə irəli sürülən fikir deməkdir. Bəli, ola bilər. İrəli sürülən fikir. Yəni bir fərziyyə, yəni bir mülahizə yürüdə bilərəm, bir fikir irəli sürə bilərəm, bəli. Anonimlik yarada bilmir, düzdür. Çünki mən mülahizə sözünə baxanda iki dənə söz, ən azı iki dənə söz ağlıma gəlməli axı. Gəlmir. Bəli. Sinonimi mübahisədir. Xeyri ola, yəni niyə mübahisə olsun ki? Yəni niyə də? Əsəbləşdim. Y variantı niyə olsun? Bəli, bu sözü niyə yazıblar bura? Mülahizə fikir bildirməkdir. Amma mübahisə, yəni sözümün düzgün gəlməməkdir. Yəni mən kimləsə mübahisə edirəm. Düzdür. Deməli, mülahizə ilə mübahisə sinonim sayılmaz. Arada olur belə testə baxa-baxa əsəbləşməyim. Siz o hissələrə fikir verməyin. Qazanc sözünün leksik xüsusiyyətləri ilə bağlı səhv fikir istəyir. Baxaq. Leksik mənasına görə nəyinsə əldə edilməsi, bəli, bu işdən mən görüm nə əldə etdim, nə qazancım oldu, bəli. Gəlir sözü ilə sinonimdir, bəli, qazanc gəlir, hər ikisi isimdirsə götürə bilərəm, düzdür. Termindir, qalsın, çox mənalı sözdür. Bəli, məsələn, bir var maddi qazanc, bir var mənəvi qazanc. Mənəvi qazancda mən nəsə qazanmıram ki, düzdür, yəni əlimdə bir şey olmur da belə deyək. Ona görə çox mənalı olmağı düzdür. Antonimə zərər ziyanı, bəli, məsələn, mənim qazancım nə oldu? Bax, və yaxud da mənim zərərim ziyanım nə oldu? Əks məna gördüm burada. Termindir, xeyr, termin hesab olunmaz. Sual 13-də möhtəşəm sözünün leksik xüsusiyyətləri ilə bağlı səhvi seçin. Burada cavab deməli olacaq. Aya baxaq, əzəmətli sözü ilə sinonimdir, bəli, möhtəşəm, əzəmətli, düzdür, olar. Termin kimi işlənə bilmir, düzdür, omonim ola bilmir, düzdür, çünki mən möhtəşəm sözünə baxanda ağlıma iki məna gəlmir axı. Kontekstdən asılı olaraq məcazi mənada işlənə bilər. Məsələn, möhtəşəm ola bilər nə? Yəni, xasiyyətin möhtəşəmliyi ola bilər, düzdür. Yəni, o deməkdir ki, xasiyyət möhtəşəmdir. Sadəcə işlədirlər, bəli. Deməli, məna cəhətdən, kontekstdən asılı olaraq dəyişə bilərmiş. Və yaxud da onun möhtəşəm fikirləri var. Fikirlər möhtəşəm olmur axı, düzdür. Deməli, Y variantı çıxdı. Variant qalı C, möhtəbər. Möhtəbər sözü mənası etibarlı, inanılan, məsələn, möhtəbər mənbələrə əsasən, yəni, qaynağı olan inamlı, etibarlı mənbələrə əsasən variant oldu C variantı. Çünki möhtəbərin mənası etibarlı deməkdir, amma möhtəşəmin mənası uyğun gəlmir axı bununla. Və yaxud da heç sinonim də ola bilməz, antonim də ola bilməz. Möhtəbər etibarlıdırsa, gərək möhtəşəm etibarsız olardı ki, antonim sayılsın. 14-cü sualda baxaq. Hiddət sözünün leksik xüsusiyyətləri ilə bağlı səhvi müəyyən edin. Həm leksik, həm də qrammatik mənaya malikdir, bəli. Çünki biz bilirik ki, onsuz əsas nitq hissələrinin həm leksik, həm də qrammatik mənası var. Amonim söz deyil, bəli. Çünki yenə deyirəm, amonim olması üçün iki dənə məna olmalıdır. Qəzəb, baxaq, ola bilər. Hiddət nə, qəzəb nə, bəli, ola bilər. Hər ikisi isimdir. Tək mənalıdır, bəli, çox mənalısız olması üçün mən bunu məcaziləşdirməliydim. Məcaziləşdirə bilmirəm. Köhnəlmiş sözdür, niyə ki? Köhnəlmiş ola bilməz, çünki elə olsaydı, mən onu haradasa, belə deyə də, yəni, mənasını tam anlamazdım. Yəni, köhnəlib gedib artıq. Mən, yəni, biraz bizim əgər vaxtımızda işləmiş sözlər deyilsə, biz biraz onun köhnəlmiş olduğunu, yəni, ayırt edə bilmərik, belə deyə də. O səbəbdən köhnəlmiş söz olsaydı, mən hiddət deyəndə ağlımda çox da bir şey canlanmazdı. Aha, sual 15. 15-ci sualda isə məxvi sözü ilə bağlı səhvi müəyyən etmək istəyir bizdən. Məxvi birinci biləcək sifətdir. Gizli sözü ilə sinonimlik yarada bilər, bəli, məxvi məlumat, gizli məlumat. Amonimlik yaratmır, bəli, başqa bir mənası yoxdur. Əsas nitq hissəsi olduğuna görə leksik və qrammatik mənası da var. Təbii ki, məxfi deyəndə hər kəs tərəfindən anlaşılan söz sayılır. Variant B, niyə B? Çünki xəlvət sözü isimdir. Məxfi xəlvət məna uyğun gələ bilər. Yəni, belə deyə də, məxfi bir də var xəlvət uyğun gələ bilər. Amma nəticə itibarilə məxfi sifət xəlvət isimdir. B
Bir de belə baxaq da, bunları antonim kimi qoyublar. Məxfi ilə xəlvətin nə əksliyi var ki? Olmaz. Yəni, həm məna cəhətdən, həm də nitq səsi cəhətdən uyğun gəlmədi. Sual 16. Səhvi səhir bizdən. Etiket. Bəli, hər hansı bir geyimin üzərində var etiket. Malın, eksponatın və s.nin üstünə yapışdırılan, üzərində onun adı olan yarlıq düzdür. Flora var, bir də var fauna. Flora və fauna. Flora bitki, fauna isə heyvanlar aləmdir düzdür. Daha sonra, baxaq, əmlak, mülk deməkdir, bəli, əmlakım, mülküm. Həm də baxın, ə, m, l, a, k. M, l, k, samitləri götürdüm, nə oldu? Mülk, m, l, k, deməli, mülk ola bilərmiş. Daha sonra etina, bəli, kiməsə həddindən artıq diqqət yetirmək, etina etmək, əhəmiyyət vermək düzdür. Variant C, ezamiyyət məzuniyyətə çıxaraq istirahat etmək deyil. Ezamiyyət başqa bir iş, belə deyək, başqa bir bölgəyə, başqa bir, məsələn, şöbəyə, filiala ezam olunmaq. Yəni, nəticə etibarilə bu da işdir. Yəni, məzuniyyətə çıxıb istirahatə getmək deyil. Sual 17. Birində dünya sözünün mənası ilə cümlədə işləməsi arasında uyğunsuzluq var. Nə deməkdir? Baxın, dünya sözünün 5 mənası verilib. Və mən indi görüm, hər mənaya uyğun işlənmə düzdürmü? Yəni, buradakı dünyanı çıxaracağım. Yerinə ictimai quruluş qoyacağım. Gətirmə tazə üsluba gərəkdir, belə deyə də, ictimai quruluşu olar. Hər ürəyin öz yer kürəsi bir saadət arzular olmaz. Görürsünüz, necə uyğun gəlmədi. Bu nə deməkdir? Yəni, belə düşünün, bir növ. Sinonimlər hər zaman bir-birini əvəz etmir fikrinə görə. Bunu elə də yadda saxlaya bilərsiniz. Hər zaman bir-birini əvəz etmədi. Yəni, dünyanın mənası yer kürəsi var, amma burada bu cümlədə əvəz etmədi. Necə ki, gözəl qız, göyçək qız deyib əvəz etdim. Amma gözəl əsər, göyçək əsər əvəz etmədimsə, bu da elə. İndi baxaq. Gəncin əlini sıxarkən elə bil onun mənəvi aləmi dəyişirdi. Bütün dünyanı gəzsən, yenə də belə at tapa bilmərsən. İndi bunu çıxarıram. Bütün aləmi gəzsən, oldu. İndi bunu çıxardaq. Xalq, cəmat yığılsa da, dediyindən dönən deyil. Variant oldu B variantı. Aha. Ümumiyyətlə, bu testdə səhvlik var. 18-ci testdə baxmayın. Sual 19. Səhv istəyir. Yek dillik, bəli, birlik deməkdir. Bu getdi. Daha sonra lətafət, incəlik, zəriflik, bəli. Mətin, baxın, i var burada. Davamlı, dözümlü. Aforizm, yığcam və doğru mənalı ifadə. Bəli, hər biri düzdür. Abstrakt, biri var konkret, biri var mücərrəd. Bəli, abstrakt mücərrəddir. Yəni, belə deyə də, konkret izahı olmayan sözlərə deyilir. Deməli, variant oldu, A variantı. Sual 20. Hansı sözün leksik mənası düzgün izah olunmuşdur? Baxaq, deməli, amonim, yazılış müxtəlif, mənası eyni olan. Əksinə, yazılış eyni, məna müxtəlif. Qafiyə, yaxın mənalı sözlər. Baxaq, qafiyədə yaxın məna deyil. Belə deyə də, qafiyə nə deməkdir? Məsələn, sözlər bir-birinə oxşar olsun da, belə deyək, qafiyə təşkil etsin. Ən çox təbii ki, şeirlərdə bu baş verir. Şeirlərin son sözləri daha çox bir-birindən uyğunluq təşkil edir. Düzdür. Məsələn, yaradan və yaxud da sonda qoyular sıradan və yaxud da aradan və s. Bunlar ki, yaxın mənalı deyil. Bunlar uyğunluq gəlsin deyə, qafiyə yaransın deyə işlədilmiş sözlərdir. Bəli, daha çox həm də meyxanlarda bu olur. Məsələn, sözlər uyğun gəlsin deyə fikirlər ən son hissəni eyni kimi bir şey götürürlər də, belə deyək. O deməkdir ki, bu sinonim və yaxud da yaxın mənalıdır. Lətafət, incəlik, zərifliyi düzdür. Mətin hər hansı bir hissədən parça deyil.
Mətn olsaydı, bəli, olardı. Təvazökar lovğa deyil, əksinə təkəbbürlü lovğadır. Təvazökar sadə insanlara deyilir. Variant olu C variantı. Sual 21. Hansı sözün leksik mənası düzgün izah olunmayıbdır bu yəqin? Görünmür. Yəqin ki, olunmayıbdır. Baxaq hər etimə. Dinar qədim pul vahidi düzdür. Təkəbbürlü lovğa düzdür. Bəli, deməli olunmayıb. Aha. Abzas mətnin bir sətir başından o biri sətir başına qədər olan hissə. Astroloq göy cisimləri haqqında elm yox. Bu sonu loqla bitirsə bu artıq insandır. Göy cisimləri haqqında elm ilə məşğul olan şəxs. Cavab D variantı. 22. Hansı bir sözün leksik mənası düzgün izah olunmuşdur? Düzgün izah istəyir bizdən. Baxaq, sabit dəyişkəndir. Xeyr, əksinə sabit dəyişməyəndir. Açıqdır. Yarımada hələ qalsın. Ötürü təsadüfi deyil. Ötəri olsaydı, təsadüfi olardı. Sənət peşə ixtisas deyil. Sənət, məsələn, sənətin nədir? Qadirlik, bacarıqsızlıq deyil. Əksinə, sən nəyə qadirsən, bacarıqlılıq olardı. Yəni, bacarıqsızlıq olmaz. Yarımada bəli, üç tərəfi su ilə əhatə olunmuş sahədir. Daha sonra sual 23. Mükalimə. Baxın, mükalimə. Kəlimə. Söz var burada, düzdür. Başlayaq. Sözünün leksik mənası ilə bağlı doğru fikri seçin. Malikanə xeyir, münaqişə xeyir, iki şəxsin əməkdaşlığı xeyir, iki şəxsin arasında söhbət bəli. Məsələn, kəlmə kəsdilər, söhbət etdilər. Variant D variantı. Sual 24. Tənə sözünün leksik mənası ilə bağlı doğru fikirdir. Tənə etmək nə deməkdir? Məsələn, kimisə, belə deyə, hər hansı bir işinin üstünü açmaq, yəni nöqsanını, yəni səhvini üzünə vurmaq, kimsə danlamaq. Bəli, bu formada izahı var. İki şəxs arasında söhbət xeyir, qarmaq tilov xeyir, özünü ələ ala bilmək bacarığı xeyir, nəfis incə iş xeyir. Deməli, variant qaldı Y variantı. Bu tip sualda, yəni bu sualda deməli, nəyə baxacaq? Şanlı, şövkətli, şöhrətli eyni mənada qalıb, düzdür. Eyni mənada qalıbsa, mən burada C-ni seçməliyəm. Yəni, bu sözün də mənasını daha çox nə sayılır? Hörmətə layiq insan, düzdür, şərafətli insan, hörmətə layiq olan. Bəli, məsələn, heysiyyatlı mənliyi olandır, düzdür, həyalı bilirik, şəxsiyyətli, lətafətli. Məsələn, lətafətli, daha çox məlahətli insanlara deyilir, bəli, bu tip, belə deyə, müraciət, lətafətli insanlar. Şəxsiyyəti bilirik, həyalında bilirik. Şanlı, şövkətli, şöhrətli, şərafətli sözünə uyğun gəlir. Məsələn, bu da yəni, hörmətə layiq olan insanlara, məsələn, şərafətli insan, əziz insan, bəli, şanlı, şövkətli, şöhrətliyə uyğun gəlir. Sual 26. Sillogizmə əsasən nöqtələrin yerinə uyğun fikir. Yəni, iki dənə hökmə baxacam və iki hökmümdən nəticə çıxarmalıyam. Ola bilsin ki, hər 5 variant da uyğundur, amma məhz mənim nəticəm bu hökmlərimin əsasında verilməlidir. Başqa bir nəticə yox. Yəni, bu hökmə uyğun bir cavab deməliyəm. Baxaq. Leksik mənası olan sözün qramatik mənası da var. Vətən sözünün leksik mənası var. Dərhal ağlıma nə gəlir bu ikisini birləşdirən bir cavab tapmalıyam, deməli, Y variantı. Vətən sözünün qramatik mənası da var. Çünki axı dediyi, bütün leksik mənası olan sözlərin qramatik mənası da varsa, vətənin leksik mənası varsa, vətənin qramatik mənası da sayılmış, olmuş olur. Vətən sözündən şəkilci qoşula bilər. Qoşula bilər, amma hökmlərimin nəticəsi deyil axı. Düşünün ki, rəfiqəniz sizinlə söhbət edir, amma siz deyirsiniz ki, hə, sən çox yaxşıdırsan. Bəlkə də sizin dediyinizə haqq var, amma onun dediyi, danışdığı söhbətə aidiyyəti yoxdur da sizin fikrinizin. Deməli, bu 5 variantın 5 də düz ola bilər. Amma hökmlərin nəticəsi kimi variant olacaq Y variantı.
Sual 27. Hansı sözün iç samiti onun çar qarşılığı əvəz edilsə, yeni mənalı söz yaranmaz. Faza, saman, səfər, tələ. Variant Y. Köfər deyə bir söz yoxdur. Sual 28. Limon və liman sözlərinin leksik xüsusiyyətləri ilə bağlı düzgün fikri. İkisinin də leksik və qrammatik mənası var. Baxaq, limon, liman, bəli. Elə birini tapdıqsa, bir elə leksik mənası olduğunu bildiysə, deməli, həmin sözlərin qrammatik mənası da var. Səhvində leksik mənası olmasa, olmaq var da belə deyil. Bir düz. Sözlərdən biri arxaikləşmişdir. Xeyir. Sözlərin biri əşyanın adını, digəri əlaməti bildirir. Xeyir, hər ikisi əşyanın adıdır. Ammoninin xüsusiyyətinə malik olmur, bəli. Sözlərin ikisi də çox mənalıdır. Xeyir. Variant oldu, Y variant. Sual 29. Biri torpaq, ağac və ya daşdan düzəldilmiş qədim süni təpə mənasındadır. Kurqan. Burada variant olacaq, kurqan. İndi bunları bir-bir variantla, digər variantların izahını verməyəcəm. Çünki onsuz da hər birinin digər, məsələn, 30-da, 31-də və s. Bu izahları vermiş olacağım. Yəni, belə deyək də, kurqan, torpaq, ağac və ya daşdan düzəlmiş qədim süni təpə mənasında sayılır. 30. Bunlardan biri yeraltı qəbir mənasındadır. Sərdabə. Bəli, yeraltı qəbirdir. Sual 31-də. Biri vaxtilə əhali tərəfindən seçilən və kəndin inzibati. Aha, kətdalar. Bəli. Kənd xuda, bir də var kətda. 32. Biri qədim şəhər hasarları üzərində tikilən müşahidə yeri mənasındadır. Bayaq demişdi bunu, bürc sözü. Biri çətin dağ zirvələrinə çıxan, bəli, adam mənasındadır. Təbii ki, alpinistlər dağ zirvələrinə çıxırlar, düzdür. Biri hərbçilərin bayram şərəfinə təntənəli keçidi mənasındadır. Təbii ki, cavab olacaq parad. Bəli, bu yaxınlarda da keçirilmişdir paradlar. Bəlkə ondan yadda saxlaya bilərsiniz. 35. Biri öz fikrini sübut etməyə çalışanlar arasında başlanan bəs mənasındadır. Mübahisə, bəli, baxın, bəs, bı, hı, sı, bəs sözünü tapdım, mübahisə, düzdür. Biri müəyyən bir işlə əlaqədar səfərə göndərilmə mənasında hesab olunur. Ezamiyyət, bəli, baxın, müəyyən işlə əlaqədar, deməli, ezam olunuram mən. Biri çoxlu at mənasındadır, təbii ki, at ilxısı, köpək, sürüsü, düzdür, sürü çıxdı, bəli. Digər variantlarda onsuz da bilirik ki, çıxır. Çünki at deyəndə ağımıza ilxı gəlir. Sual 38. Topçularımızın atdığı mərmi düşmən cəbhəsini yerlə yeksan etmiş cümləsində xəbərin ifadə etdiyi leksik mənaya uyğun gələni hansıdır? Yerlə yeksan etmək. İndi baxaq görək, hansı uyğun gəlir? Darmadağın etmək, bəli. Daha sonra təvazökar sözünün leksik xüsusiyyətlərlə bağlı düzgün cavabı seçin. Sinonimi təcavüzkardır, xeyir. Təvazökar sadə insanlara deyilir. Təcavüzkar kiməsə təcavüz etmək, düzdür. Şiddət uyğulamaq olmaz. Arxaizmdir, xeyir. Axı, yəni təvazökar deyəndə mənim ağlıma bir şey gəlir. Yəni, arxaikləşmək çox mənalıdır, xeyir. Çox mənalı olsaydı, məcazi mənalı bir sözlə ifadə edə bilərdim onu. Yəni, tək mənalıdan tör edə bilərdim də nəsə. Deməli, çox mənalı olmaz. Antonimi lovğadır. Bəli, təvazökar insanlar, lovğa insanlar. Düzdür? Sifət, sifət. Amonim kimi işlənə bilir, xeyir, işlədə bilmərəm. Çünki mən təvazökar sözünə baxıb, iki məna ağlıma gəlməz. Sual 40. Bir vəfa sözünün leksik xüsusiyyətlərlə bağlı səhvi. Bir vəfa sadiq sözünün antonimi, bəli, vəfasız deməkdir bu. Sadiqin antonimidir. Leksik mənaya malikdir, bəli, vəfasız deyəndə ağıma nəsə gəlir. Tək mənalıdır. Baxın elə, C ilə Y-yə baxın, ya C-də, ya da Y-də.
Tək mənalıdır, bəli, çünki ağlıma başqa bir şey gəlmir də, yəni bir şey, məcazi bir şey gəlmir. Deməli, Y variantı səhvdir. Amma onun kimi işlənə bilmir, düzdür. Belə hörmətli müdavimlər, ümid edirəm ki, video izah yararlı oldu.